Bizim həyətimizə həmişə sev gələndə bax beləcə sev dolur. Bax ayın 30-u günü, aprelin 30-u günü bura kim sev dolmuşdu? 26-sı yenə dolmuşdu. Dünən də ayın 3-ü günü yenə sev dolub bu formada. Yəni hər şeyimiz veji çölə tökmüşük. Suyun içində qalmışıq. Sabah üçün suyun çəkilməyi gözləmişik ki, su çəkilsin, biz rahatlanaq. Qazanla mən nə qədər daşıyım, nə qədər töküm, heç bağı daha demirəm. Bax, bu iki bağın otu bütün baxır, mən onu heyvanla onu saxlayım. Bu sel üçüncü seldir. Sel demək yox, elə bir kür çay bizim qapıdan getdi. Bax, belə başa düşün. Sel biraz yüngül gəlir. Kür bizim qapıdan getdi. Evlərim, maldamım, bağım, bağçam, heç nəyim qalmıyor. Düz döyüb. Bu cüzdür, həyəcanı da ki, da demirəm. Gör nə həyəcan verdim, xəstə adam mən nə günə düşdüm. Şarxaşlar qapı ilə kür axsın, insan nə tər olar. Pləkəndə dur, baxmışım, bağıra-bağıra. Bax, mən belə yaşamışam bir şey, bu cüzdür dəfədir. Qapının ağzından gedirdi, mümkün döyüdür, işə çıxıb qaçmağa. Bax, sel elə gəldi. Uşaqdır, körpə uşaq elə ağlayırdı ki. Axşamı sel gəlmişdi, heç nə. 5 dəqiqə qanın odunaca uşağı götürüb bir tarafa qaçmasaq, uşağımızı da balaca oğlumu aparmışdı. Zorla qaçmışaq. Thank you.